أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم لا أقسم بيوم القيامة ولا أقسم بالنفس اللوامة أيحسب الإنسان أن لن نجمع عظامه بلى قادرين على أن نسوي بنانه Sadaqallahul aliyyul azim. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən, bizi izləyən hər kəsə. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, Rəbbimizə üz tutaraq, əl açaraq istədiyimiz hacət və mətləblərimizi rəva eləsin inşallah. Allah qəlbimizdən kini, küdurəti, şeytanəti, paxıllığı uzaq eləsin. Qəlbimizi iman nuru ilə nurlandırsın. Bəli, möhtərəm cəmaatımız bildiyimiz kimi artıq bu günlər sürətlə ötərək elə cümələrin bəzən elə nə tez gəldiyini, nəinki cümələrin ayın nə tez bitib, yeni bir ayın başlandığının sürətlə getdiyinin fərqindəyik. Bugün həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən ruzili, ən bərəkətli, ən nurani bir gündür. Bir sözlə, Quran və sünniyə əsaslansaq, sonuncu xilaskarımızın vəd olunmuş Bəqiyyətullahul Əzəm sonuncu imamımızın gəliş günüdür. O gün bir gündür ki, gəlişi ilə yer üzərindən haqsızlığa aparıb, haqqı, ədalətsizliyi aradan apararaq ədaləti, zülmün, sitəmin, nifaqın kökünün kəsərək, sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi bir gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Əgər ömrümüz vəfa qılmazsa, həmin günü görə bilməriksə, yaşadığımız bu həyatda, bu fani dünyada üzərimizə düşən vəzifələri, işləri tam dürüst yerinə yetirənlərdən Allah bizi qərar versin. Möhtərəm cəmaatımız, əziz müsəlmanlar, möminlər, bugün sizinlə nəfs haqqında, təbii ki, nəfsin 3 növü var. Onların içərisində nəfsi ləvvamə haqqında danışacaq. Sözümə Quran-ı Kərimin Qiyamət surəsinin ilk 4 ayəsi ilə başlamaq istəyərdim. Ayəni oxuyum və mövzumuza giriş edək öncəlik olaraq. Bismillahirrahmanirrahim. La uqsimu biyevmil qiyamə. Allah Teala buyurur ki, and olsun qiyamətə. Allahın andları var Quran-ı Kərimdə. Necə ki, bizə əziz olan insanlar müəyyən tərəfi inandırmaq üçün, bəzən görürsən ki, daha məsələdə ciddi və inamlı olmağın üçün and içirsən, sıradan bir and içmirsən. Amma Allah Teala Quran-ı Kərimdə bir çox yaratdıqlarına and içib, onlardan da biri qiyamətdir və nəfsdir. Buyurur, La uqsimu biyevmil qiyamə. And olsun qiyamət gününə. Və la uqsimu bin nəfsil qiyamə. And olsun bin nəfsil ləvvamə. İnsanı danlayan, insanı pislikdən çəkindirən nəfsə. Əyəhsəbul insanu ən lən nəcməə izamə. İnsan belə xəyal eləyir, belə fikir eləyir, hesab eləyir, güman eləyir ki, biz onun sümüklərini yenidən yarada bilmərikmi? Bəla qadirinə alə ən nusavviyə bənanə. Allah buyurur, nəinki biz onun
o çürüyüb torpağa qatılmış sümüyünü yenidən yaradarıq. Hətta biz barmaq izlərinə qədər onu bərpa etməyə qadirik. Bilirsiniz də bu barmaq hər kəsdə fərqli olduğu və cinayət işlərinin o axtarışı zamanı görürsən təhqiqat zamanı əl izləri daha önəmli. Məsələn, seçkilər zamanı görürsən barmaq izindən. Çünki bu təkrarlanmır. İmzanı oxşadıb təkrarını çəkə bilərlər. Amma sistemə oturan bu barmaq izləri yenilənmir. Hər şəxsin, hər kəsin özünə məxsus olduğu üçün. Deməli, bu ayətdə də uca Rəbbimiz nəfsə and içir. Biz hamımız bilirik ki, bu dünyada görünməyən bir mübarizənin içərisindəyik. Bu mübarizə nə qılıncla, nə də sözlə aparılır. Bu mübarizə insanın öz daxilində, öz nəfsi ilə apardığı mübarizədir. Yəni, biz bəzən belə deyək də, düşməni uzaqda, kənarda, qıraqda axtarırıq. Amma halbuki elə ən təhlükəli düşmən bizim elə öz içimizdədir, öz daxilimizdədir. Hətta Peyğəmbər Salavatullahın kəlamlarındandır. Tarixdə yazırlar, İslam ordusu döyüşlərin birində, o döyüşün adını unutdum, tarixdə keçir, qaydarkən Mədiniyə çatanda deyirlər ki, Ya Rasulallah, biz bu böyük cihaddan qələbə ilə, yəni böyük bu savaşdan qalib olaraq ayrıldıq. Peyğəmbər Salavatullah buyurur ki, bu kiçik qələbədir. İslam ordusunda olanlar, sahabələr təəccüblə deyir, Ya Rasulallah, axı bu ağır bir döyüş idi, belə kiçik döyüş görsənmirdi. Həzrət buyurur, Əfzəlül cihadı cihadun nəfs. Ən üstün cihad insanın öz nəfsi ilə apardığı cihaddır. Yəni, nəfs, aman bu nəfsin əlindən. İnsanı hardan hara aparar, hardan hara yuvarlaya bilər. Ona görə hətta bu ayətin nazil olmasında ki, Allah qiyamətə, nəfsə və o ki, deyir, biz nəinki sümükləri, hətta barmaq izlərini belə yenidən yaratmağa qüdrətimiz çatır, qadirik. Rəvayətlərdə keçir, Təfsir-i Nümunədə bu ayənin izahında bu oxuduğum hadisə qeyd olunur. Deyir, müşriklərdən biri, xüsusilə adı keçir, Əli ibn Əbi Rəbiyə adlı birisi Peyğəmbər Salavatullahın qonşuluğunda yaşayırdı. Deyir, bir gün Peyğəmbər Salavatullahın yanına gəlir, qiyamət barəsində ona sual verir və deyir ki, qiyamət nə vaxt olacaq, nə vaxt gələcək və hətta orada o inkar etdiyindən deyir, mən bunu gözümlə görmədən nə təsdiqləyə bilərəm, nə sənə inana bilərəm və hətta əlində sümük gətirir ki, bu bir ölmüş insanın sümüyüdür. Allah bunu yenidən necə yarada bilər, xəlq eləyə bilər? Azacıq düşünmüş olsa, yəni Həzrəti Adəm əleyhissalamı xəlq edən Allah bir şeyi bəşər düşüncəsi ilə deyir, amma Allah üçün fərqi yoxdur sonradan və yaxud da əvvəldən. İza əradəllah li şeyin kun fəyəkun. Təkvini iradə var, bir təşrii iradə var, etiqadımızda var. Yəni, Allah bir şeyin olmasına elə iradə etməsi, bizim deməyimizlə iradəmiz arasında zaman intervalı var. İndi o söz sərrafı olan o şairlər, qəzəlxanlar, onlar rasional düşüncəyə sahibdilər də. Görsən ki, onların reaksiyası sözə, münasibətə dərhaldır. Yəni, başqaları biraz fikirləşər nə cavab verim. Rasional düşüncə budur ki, onlarda refleks dərhal ona nə edir? Reaksiya verir. Bunun özündə belə
zaman intervalı var. Yəni qarşı tərəfə, rəqibinə o sözü deməzdən öncə onun bir skeletini beynində sağa, sola, çərçivəyə salır, sonra deyir. Yəni bizim düşüncəmizlə deməyimiz arasında belə, fikrimizlə sözümüz arasında zaman boşluğu var. Amma uca Rəbbimizə nisbətdə bu boşluq yoxdur. Yəni onun iradəsi eyni deməsi də eyni iradəsidir. Yəni yenilməz qüvvət, qüdrət sahibi olan, sözün müəllifi, xaliqi, yaradanı olan Allah bu qüdrətə malikdir. Demək, həmin o Əbi Rəbiə Peyğəmbər sallallahu bunu deyəndə ki, mən onu görmədən təsdiqləyə bilmərəm, sənə də inana bilmərəm və əlində də sümük gətirir ki, bu sümüyü yenidən necə dirildə bilər, necə insan halına sala bilər. Amma qayıtsaq Həzrəti Adəmə ki, onu öncə yaradıb aradan gedəni yenidən yaratmaq bəşər psixologiyası ilə, prinsipi ilə deyirəm. Amma uca Rəbbimizə nisbət nə əvvəlinin, nə sonrasının fərqi yoxdur. Necə ki, o Peyğəmbər sallavatullahın mübahilə günü, and içmə, nifrinləşmə günü, o Nəcran xristiyanları ilə onlar deyirdilər, Həzrəti İsa Allahın yaratdıqları içərisində ən üstündür, onu atasız yaradıb, amma ayət-i şərifə nazil oldu ki, İnnə məsələ İsa indəllah kəməsəli Adəm. İsa'nın elə bənzəri Allah yanında Adəm təkidir. Yəni, xalaqahu min turabin, onu torpaqdan yaratdı, ol deməsi ilə oldu. Əgər təkcə atanın olmamasına görə üstünlük hesab edirsənsə, Həzrət Adəmin nə atası var idi, nə anası. Onda gərək sənin psixologiyaya görə bu daha üstün olsun. Yəni, daha. Amma Allah deyir, mənim üçün onunla onun fərqi yoxdur. Yəni, mənim yanımda o qüdrət baxımından eynidir. Bu ki, əlində sümük götürüb gəlmişdi ki, bunu necə dirildər? Bu ayət-i şərifə nazil olur ki, ya Peyğəmbər, həmin o müşrikə, Əli ibn Əbi Rəbiəyə belə decinən, Lə uqsimu bi yevmil qiyamə, and ola qiyamət gününə, və lə uqsimu bi nəfsil ləvvamə, and ola insanı danlayan nəfsə. Bilirsənmi, qarşı tərəfə sanki vicdanının oyanmasına təhrik edir. Nəfs-i ləvvamiyə vicdan da deyirlər. O ki, bir iş görürsən, sonra peşman olursan. Niyə belə elədim, niyə belə dedim, kaş deməydim, kaş belə eləməydim. Yəni, vicdanın oyanışı, içindəki olan o ilahi nemətlərdən biridir, vicdanın oyanışı. Buyurur ki, ona de ki, Əyəhsəbül insanu ənlən nəcmə izamə, o belə xəyal eləyir, belə güman eləyir ki, biz o sümüyü yenidən yarada bilmərik. Ona söylə ki, bəla qadirinə əla ən nusavviyə bənanə. Biz nəinki sümüyü yenidən yaratma, hətta o insanın barmaq izlərinə qədər biz onu yenidən xəlq etməyə, yaratmağa qüdrətimiz var. O potensial, o istedada, o imkana sahibi. Bir sözlə, bəhsimiz, mövzumuz nəfs-i ləvvamə olduğuna görə və həmin o döyüşdən də qayıdarkən Peyğəmbər sallallahu buyurdu ki, ən böyük cihad insanın öz nəfsi ilə etdiyi cihaddır. Hətta başqa bir hədisdə İslam Peyğəmbəri Allahın salavat və salamı olsun ona buyurur, Ə'da əduvvikə nəfsükəlləti beynə cənbeyk. Sənin ən böyük düşmənin sənin elə öz içində olan düşməndir, yəni sənin nəfsündür. Və biz bu ayət-i şərifədən bunu əldə edirik ki, Allah sanki insana söyləmək istəyir ki, ey insan, sən gizlənə bilərsən, amma sənin vicdanın səni rahat buraxmaz. İnsanın o daxilində olan o vicdan hissi var. O daima insanın o etdiyi əməlin, peşmançılığın insana yaşadır. Və qiyamət uzaqda deyil. Əslində bu nəfsə and içməsi ilə Allah istəyir bir daha bu ayətdən bizə mesaj verə ki, əslində elə qiyamət bizim içimizdən başlayır.
bizim özümüzdən başlayır. Bu nəfs-i ləvvamə sanki insanın daxilində Allahın bir səsidir. Yəni, o ki, bir etdiyin işdən peşman olursan, bir dediyin sözdən ki, peşman olursan, sanki insanın öz daxilində, içində Yaradanın bir səsidir ki, həmin o vicdanla insanı ayıltmağa çalışır. Günah edəndə sənin yanındadır və sanki o vicdan cəhənnəmin bir kiçik hissəsidir. Bilirsinizmi niyə? İnsan onunla özünü qoruya bilir, günahdan uzaqlaşa bilər. Hətta İmam Əli əleyhissalamın belə bir kəlamı var. Mən ləm yuhasib nəfsəhu fəleysə minna. Əgər bir nəfər özünü hesaba çəkmirsə, bizdən deyil. O ziyandadır. Biz hər gün özümüzə vaxt ayırmalıyıq ki, bugün mən Allahın razılığını əldə edəcək nə işlər görmüşəm, Allahın qəzəbinə səbəb olacaq nələr demişəm, etmişəm. İnan, insan hər gün özünü hesab-kitab etmiş olsa, o Rəbbinə dönüş və qayıdışda daha irəlilərdə, daha məqsədə doğru inkişaf etmiş olar. Qısaca biz nəfsin növləri haqqında söyləyək. Bildiyimiz kimi ayədə bir növü qeyd olundu. Amma ümumilikdə nəfsin 3 mərhələsi var, 3 növü var. Birinə nəfsi əmmarə deyərlər. Allah Teala Qurani Kərimdə Yusuf surəsinin 53-cü ayəsində buyurur: İnnən nəfsə ləəmmarətun bis-su. Nəfsi əmmarə insanı pisliyə vadar eləyən, pisliyə dəvət eləyən. Buyurur: İnnən nəfsə ləəmmarətun bis-su. Bu nəfs, əmmarə olan nəfs, adlanan nəfs, insanı ancaq pisliyə dəvət edir. Və bu nəfs yalnız Allahın rəhm etdiyi sayəsində, illə ma rəhmə Rəbbi, Allah rəhm edərsə və insan o nəfsinə önə getməyə icazə verməzsə, o zaman insan onun, belə deyək, cəngindən özünü qurtarıb, özünü xilas edib, nicat vermiş ola bilər. Və bu nəfsi əmmarə baxmış olsaq pisliyə meyl eləyir. İnsan zaten yaxşıdan tez pisə meyl eləyir. İndi burada müxtəlif yaş kateqoriyasında olan insanlar var. Cavanlar da var, orta yaşlı da var, yaşlılar da var. Ziyalı insanlar da, xanımlar, bəylər, ümumilikdə əgər biz bu yaşımıza qədər diqqət etmiş olsaq, aramızda tövbəkarlar da var. Görürsən, bir insanın pisliyə qurşanması üçün çox zəhmət çəkmək lazımdır. Gedib heç ona yalvarmırsan, gəl bunu elə, qurban olum, başıma dönüm. Məsələn də, yalvarmırsan ona. O elə onu görəndə gəlir. Amma birini namaza gətirmək üçün, Quran əhl eləmək üçün nə qədər vaxt çəkir? Gəlin, acı bir həqiqəti sizinlə bölüşüm. Məsələn, bir namaz qılan, bir məhləsində, bir qonşusunda neçə nəfəri namaza gətirir? Bir hicablı xanım neçə nəfərə öz çevrəsində təsir eləyə bilir? Bir sözlə dəfələrlə deyirsən, bəzən şirnikləşdirirsən, dəfələrlə dedikdən sonra görürsən ki, hardasa müəyyən qədər təsir qoyur. Amma pis bir əmələ işə gəlmiş olsa, ona azacıq göstərici, azacıq işarət etmək kifayət eləyir ki, o işlə məşğul olsun. Deməli, nəfs-i əmmarə insanı pisliyə dəvət edir və bunun qarşılığında bir nəfs-i ləvvamə var. Ləvvamə lövm, danlayıcı bir ləfz. İnsanın bu nəfs-i əmmarəsinin bir adını da elə vicdan məsələsi qoymaq olar. Yəni, insanın daxilindən olan o his, o insanı uzaqlaşdırır. Və nəticə etibarıyla biz baxmış olsaq, həmin mövzumuz ki, nəfs-i ləvvamədir, insanın içindən
onu qoruyan ilahi bir nemətdir. Və üçüncü, nəfs-i mütməinnədir. Bu, Allahın insandan razı qaldığı bir haldır. O haldır ki, insan Allahdan razı qalar, Allah da insandan razı qaldığı kimi insan da Allahdan bir-birindən razı qalarlar. Nəfs-i ləvvamədə insan əgər ləvvamə nəfsi insanın daxilindən o vicdanı oyanmasa, görərsən günah edəndə narahat olmazsan. Amma o andakı narahat olursan, deməli o ləvvamə nəfs artıq ilahi nemət olaraq səndə təsir qoyur. Yəqin ki, bu deyəcəyim ifadə ilə çoxlarınız rastlaşıbsınız. Birinə deyəndə ki, məsələn, bunu eləmək olmaz, deyir, burada nə var ki, məsələn də. O artıq həmin o ləvvamə nəfs insanın içərisində olmayanda, insan görürsən ki, günaha görə narahat olmur. Hətta bəzən günahdan həzz alır. Günah elədikcə, məsələn, elə ona aludə olaraq günahdan belə həzz alır. Amma Allah insanın içərisində bu əmmarə nəfsindən əlavə, deməli, əmmarə nəfs insanı pisliyə dəvət edir, ləvvamə nəfs isə insanı danlayaraq o bataqlıqdan çıxarır. Üçüncü mərhələ nəfs mütməinnədir. Quran-ı Kərimdə Allah Teala Fəcr surəsinin 27-ci, 28-ci ayətində buyurur: "Ya eyyətuhan nəfsul mutmainnə." Ey aram bir nəfs, ey xətircəm olan bir nəfs. İrci'i ila rabbiki raziyətən mərziyyə. Deyir, qaytar ginən, məni bir hala gətir ki, raziyətən mərziyyə. Mən Allahdan razı qalım, Allah da məndən razı qalsın. Bu ən ali bir məqamdır ki, əgər Allah insandan razı qalarsa, insan da Allahdan razı qalarsa, insan behiş əhli olar, cənnət əhli olar. O məşhur hədis eşidibsiz, bir nəfər uzaqdan gəlir, Məscid-ün Nəbidə Peyğəmbər sallallahu xütbə eləyərkən yaxınlaşır, deyir, ya Rasulallah, məni dua elə. Peyğəmbər sallallahu bir kəlmə deyir ki, Allah səndən razı olsun. Biraz keçir, biz bəşər olaraq adətən vərdiş eləmişik, uzun uzadı dualar olsun da, biraz elə bir kəlmə ilə kifayətlənmirik. Biraz keçir, bu yenə deyir, ya Rasulallah, mən uzaqdan gəlmişəm, məni dua elə. Peyğəmbər sallallahu buyurur ki, Allah səndən razı olsun, Allah səndən razı qalsın. Biraz keçəndən sonra, bu biraz da kəm hövsələ olub, həm indi fikrində daha çox dua istəyirmiş. Deyir, ya Rasulallah, mən deyirəm uzaqdan gəlmişəm. Deyirəm, məni dua elə bir kəlmə deyirsən, Allah səndən razı olsun. Peyğəmbər sallallahu təbəssüm eləyir. Üçüncü dəfə yenə buyurur ki, Allah səndən razı olsun. Deyir ki, istəmirsən cənnətə gedəsən? Deyir, istəyirəm. Deyir, istəmirsən behişt əhli olasan? Deyir, istəyirəm. Deyir, mən də bir dua eləyirəm ki, sən cənnətə gedəsən də. Əgər Allah birindən razı qalsa, razı qaldığı bəndə cənnət əhli olar. Mən bir dua elədim ki, sən cənnətə gedəsən, behiştə gedəsən. Ayət-i şərifədə buyurur, Ya eyyətuhən nəfsul mutmainnə. Ey aram nəfs, irci'i ila rabbiki raziyətən mərziyyə. Yəni, arxain nəfs, xətircəm nəfs, Rəbbinə dön, sən ondan razı qal, o da səndən razı qalsın. Burada artıq insan günahla mübarizədə qazanan tərəf olur, qəlbi sakitləşir və Allahla artıq insan bir bağ qurur, bir əlaqə, bir rabitə yaradır. Allahın etdiyindən və onun da etdiyindən Allah nə qalır? Razı qalır. Bir sözlə, bu mövzumuz ki, nəfsi ləvvamədir, insanı danlayan nəfs, insanda bu ləvvamə nəfsi oyandıqda
artıq mütməinliyə yol gedir. Birinci əmmarədir, pisliyə dəvət eləyir. Görürsən o cavandır, sağa, sola, ora, bura gedir. Peşman olanda artıq bu ləvvamə nəfs onda baş qaldırır, vicdanı onu narahat eləyir və bu ləvvamə nəfs formalaşanda artıq 3-cü mərhələdə mütməinnə nəfs, xatircəm, arxayın olan, rahatlıq verən bir nəfs ortaya gəlir. Və burada bir şey unutmayaq. Bəzən insanlar etdiklərini şeytanın əməli kimi bilir. Məsələn, bir iş görür, deyir, Allah lənət eləsin şeytana. Məni azdırdı, yolumdan çıxartdı. Bəli, şeytan rəcimdir. Allahın rəhmətindən qovulmuş, innəkə rəcim deyərək ayət-i şərifədə sən qovulmuşlardansan. Bəli, lənətlikdir. Amma gəlin biraz səmimi olaq. Gəlin biraz Allahla öz aramızda özümüz kimi olaq. Yəni, niyə deyirəm səmimi və özümüz kimi olaq? Bəzən biz cəmiyyətə görə danışığımıza, cəmiyyətə görə rəftarımıza düzən veririk, amma Allahla öz aramızda onları heç gözləmirik. Deyə bilərsən ki, məsələn də bu nə söz? Amma bir özün bilirsən bir Allah, bir özün bilən bir Allahdır. Bir sözlərdir ki, bu elə qəlbdən qəlbə əminəm ki, təsir eləyən sözlərdir. Məsələn, cəmaət içərisində biraz özünə çəki düzən verirsən, günahdan özü qoruyursan, danışığa diqqət eləyirsən, hərəkətə son dərəcə diqqət eləyirsən, amma günahla tək baş-başa qalanda bəzilərimizin, bəlkə də bir çoxlarımızın Allah yadından çıxır. Allah yadımızdan çıxır bəzilərimizin. Günah eləyəndən sonra yenə peşmançılıq hissi gəlir, tövbə eləyirsən. Sabah yenə tövbə eləyirsən, yenə də başlayırsan o əmələ. Bir sözlə elə tövbə edib tövbəni pozursan, söz verib sözü sındırırsan. O nöqteyi nəzərdən biz baxmış olsaq, şeytan məlun işi vəsvəsə etməkdir. Amma nəfsin işi onu qəbul etməkdir. Yəni, nəfs bizim içimizdədir, şeytansa kənardan. Bir xarici düşmən, bir daxili düşmən. Kənardan içəriyə bir komanda ötürür, belə deyək, göstərişlər verir. Sonucda şeytanın vəsvəsəsini qəbul edib o işi görən yenə kim olur? İnsan olur, bəni Adəm olur. Ona görə burada şeytan səni vəsvəsə edib deyə bütün günahı ondan görə bilməzsən. Bunun bir möhtəşəm bir bənzətməsi var. Səhv etmirəmsə, hansısa bir mövzuda biz bunu misal çəkmişdik. Yəni, kənar və xaric misalında. Niyə bu misalı çəkəcəm yenə təkrar olaraq? Çünki bəziləri deyir ki, mən o dördüm, mən özümü tanıyıram, mən bilirəm o deyiləm, amma məni yolumdan şeytan çıxartdı, şeytan azdırdı. Və yaxud, məsələn, düşdüyün dairəyə görə bəzi insanlar sənə təsir eləyə bilər, amma yenə sonucda onu eləyən sən özün olursan. Sənə heç kim onu məcbur elətdirmir. Yəni, iradənin zəifliyindən, iradə boşluğundan yenə o işi görən, əməli edən sən özün olursan. Bunu bənzədi bilər bir yanan şama. Şam və kibrit. Belə deyək də, bənzətməni şam və kibritin söhbəti kimi də adlandırmaq olar. Bir gün şam onların dilindən, amma çox nəfslə şeytanı anlatmaq üçün danışa-danışa yadıma düşdü deyə bu misalı çəkirəm. Kibritlə Şamın söhbətində Şam deyir ki, sən mənim düşmənimsən, sən mənim qatilimsən. Deyir, niyə? Deyir, çünki məni yandıran sənsən. Çaxmağı çəkibsən, kibritdir, Şama vurmuşsan, Şam başlayıb yanıb nə olmağa? Ərməyə.
Deyir, mənim düşmənim sənsən. Kibrit tərəfindən bu bir rəmzdir, məcazdır çəkilir. Deyir ki, sən niyə düşməni öz içində axtarmırsan? Səni yandıran mən deyirəm. Deyir, necə? Deyir, səni yandıran əslində sənin içindəki ipdir. Mən ipə toxunmuşam. Amma səni yandıran, səni əridən nədir? Həmin o sapdır, ipdir. Baxın, şeytan məcazi mənada həmin o kənardakı kibritdir, çaxmaqdır. Amma nəfsimizsə, o şam insandırsa, nəfsimizsə həmin şamın içindəki nədir? Nəfsdir. Şamın ərinməsinə səbəb həmin o ip olub. Yəni, nəticədə şeytan bizə vəsvəsə eləyə bilər. Amma o işi görən sonucda insanın özüdür. Baxsaq, xilqətin əvvəlinə, Həzrəti Adəm və Həvvanı Allah yaradanda, onlara buyurdu, Quran-ı Kərimdə, Bəqərə surəsində bu əhvalat uzun keçir, aramızda elm əhli, Quran əhli olanlar bilirlər. Ayə Əl-Bəqərə surəsi 35-də. Uca Rəbbimiz buyurdu ki, وَلَا تَقْرَبَا هَذِهِ الشَّجَرَةِ Həzrəti Adəm Həvvanı xəlq edib behişdə gəzirlər. Dedi, hər nə edirsiniz, hər nə yeyirsiniz, amma bu ağaca nə eləməyin? Yaxın düşməyin, yaxınlaşmayın. وَلَا تَقْرَبَا وَلَا تَقْرَبَانِ هَذِهِ الشَّجَرِ Təsniyə də ikilikdir. وَلَا تَقْرَبَانِ هَذِهِ الشَّجَرِ Bu ağaca yaxınlaşmayın. Amma nəticədə Adəm və şeytan hər ikisi müqəssir hesab edilir. Bilirsinizmi niyə? Orada məlun şeytan gəlir, yaxınlaşır Həzrəti Adəmə, deyir, bilirsən Allah niyə deyib bu ağaca yaxınlaşmayın? İnsanı tovlama metodları var da, yoldan çıxarma. Deyir, çünki bundan istifadə etmiş olsan, əbədiyyət qazanacaqsan. Əbədiyyət qazanmamaq üçün bundan yeməyəsən deyə deyib. Amma yesən əbədi qalacaqsan, bu gözəllikdə yaşayacaqsan. Bir sözlə həyatımıza da baxsaq, insanları müəyyən sözlərlə şirinlikləşdirərək nəyəsə sövq edirlər. Kənar yollara çəkirlər. Orada öncədən Həzrəti Adəm əleyhissalamı xəlq eləyəndə Allah Teala Əl-Bəqərə surəsinin 34-cü ayəsində buyurur və izqulna lil mələikətü üscudu li Adəmə fəsəcədu illə iblis. Biz Həzrəti Adəmi yaradanda mələklərə ona səcdə edin söylədikdə hamısı səcdə elədi, amma kimdən başqa? İblisdən başqa. Əba və stəkbərə və kanə minəl kafirin. O özünü yuxarı tutdu. Dedi, məni oddan yaratmısan, onu torpaqdan, od torpaqdan üstündür və s. Amma gəlir Həzrəti Adəmi yoldan çıxarmaq üçün bu sözləri deyir və Həzrəti Adəm əleyhissalam ondan yedikdə artıq öz, belə deyək də, etdiyi əməlin peşmançılıq hissini yaşayanda bu ayət qeyd olunur. Quran-ı Kərimdə Əraf surəsinin 23-cü ayəsidir ki, Rabbana zaləmna ənfusana Ay bizim Allahımız, ay bizim Rəbbimiz, biz nəfsimizə zülm etdik. Fə in ləm təğfir lənə və tərhəmna Əgər bizi bağışlamasın, bizə rəhm eləməsin, lənəkunənnə minəl xasirin. Biz ziyankarlardan olarıq, ziyan çəkənlərdən olarıq. Səhvin başa düşür və Allahdan nə edir? Bağışlanma diləyir. Və buradan biz bir şey əldə etdik ki, əgər bir səhvdə insan etiraf edərsə, onun etirafı onun bağışlanmasına səbəb olar. Xoş olsun o şəxsin halına ki, günahlarını etiraf edə bilir. Bu etiraf hissi çox mühümdür. Yəni, əslində etiraf etməsi ilə insan özünü bağışlada bilər. Hətta hədislərdə keçir, Əl-muqirru bizzəm kəmən la zənbələ. Günahını etiraf edən, iqrar edən insan günahsız insan kimidir.
Yetər ki, insan günahını iqrar eləyə bilsin, etiraf edə bilsin. Bir sözlə, əgər biz baxmış olsaq, günaha etiraf nə vaxt baş verir? Sözümü biraz xülasələşdirim. Mövzumuz ki, nəfs və nəfs-i ləvvamədir, insanı danlayan nəfsdir. Etiraf o vaxt baş verir ki, insanın o daxilindəki olan o nəfs var, vicdanı, danlayan nəfsi artıq hərəkətə keçir. O anda insan əbədi cəhənnəmlikdən özünü əbədi cənnətliyə qovuşdura bilər. Yalnız o ləvvamə nəfsin, vicdan hissi nəticəsində. Hətta klassiklərdən söz sahiblərindən bu nəfslə bağlı Sokratın bir sözü yadıma düşdü. O belə bir fikri var ki, insan barəsində ki, özünü tanı ki, həqiqətə çatasan. Yəni, əgər bir insan doğrudan da öz kimliyini tanımış olsa və öz kimliyini dərk etmiş, anlamış olsa, o həqiqətə çata bilər. Bir sözlə, nəfs tərbiyə olunmasa, insanın sahibini məhv edər. İnsanın özünü, nəfs öz sahibini məhv edər. Əgər onu islah eləməsən, əmin ol ki, o səni məhvə doğru aparacaq, pisliyə doğru çəkəcək. İnsan öz nəfsinə qalib gəlmədən, yəni əqllə nəfsin mübarizəsində nəfs əgər məğlub olmasa, insanı uçuruma aparacaq, fəlakətə aparacaq. Bir anlıq bir məsəl istəyirəm tarixdən çəkəm. Baxmış olsaz, bunu eşidibsiz və bilirsiniz. Hürrün əhvalatın eşidibsiz. Hürr ibn Riyahi. Hürr ibn Yazid Riyahi o kəslərdən idi ki, İmam Hüseyn əleyhissalam Aşura hadisəsindən öncə Məkkədən çıxıb Kərbəlaya gələndə ilk imam və onun balalarının yolunu kəsən Hürr oldu. Özü çox cəngavər idi. Hürr ibn Yazid Riyahi. Deyir, qoşunun qarşısını kəsir və orada baxsaq ona əmr edən nəfsi əmmarə idi, pisliyə dəvət eləyirdi. Amma Aşuradan bir gün öncə Tasua gecəsi tarixdə yazırlar, insanın daxilində bir məhkəmə prosesi keçir. Deməli, insanın nəfsi əgər qazi o cəlladlardan olmuş olsa, pisliyə hökm edər və müttəhimin, belə deyək də, muzdurlu şahidlərinə, yalançı şahidlərinə haqq verib onu cəzalandırar. Amma vicdanı sağlam olan nə muzdurlu şahidə baxar, nə də ki, yalançı şahidlərə baxar. Deməli, bunun daxilində bir məhkəmə qurulur. Məhkəmənin qazisi əql olur. Onun ağlı onu danlamağa, nəfsinə hökm eləyir. Əqllə nəfsin qələbəsində ağl qalib olur və öz-özünə deyir ki, sən Peyğəmbər balasını və onun nəvələrini yolunu kəsirsən, qarşısını kəsirsən. Hətta həmin gecə anasının da onun yuxusuna gəldiyi bəzi rəvayətlərdə keçir ki, buyurur ki, görüm anan sənin matəmində əyləşsin. Sən məni Peyğəmbər qızı Zəhranın yanında xəcalətli elədin, onun balalarının yolunu kəsdin deyə. Deyir, Hürr bu anda özü-özünə deyir ki, hələ ki sən nəfəs alırsan, hələ ki həyatdasan, özü bağışlada bilərsən, əfv etdirə bilərsən. Hürr bunları fikirləşə-fikirləşə deyir, bunun canına bir lərzə gəlir, titrəyiş gəlir və öz qulamı, özü deyir ki, mənim
qolumu və gözümü bağlayın. Əlini bağlayırlar, gözünü bağlayırlar. Özü böyük sərkərdə olub Bəni Əsəd qəbiləsindən. Qolunun üstünə həm Quran qoyur, həm də qılınc qoyur. Baxın, nəfs-i ləvvamə, danlayıcı nəfs oyananda, insanın vicdanı oyananda, o hərəkətinə görə əgər o cürdə dünyasını dəyişmiş olsaydı, əbədi cəhənnəm sahibi idi. Amma vicdanın oyanışı, nəfs-i ləvvamənin oyanışı onu oradan xilas edir. Deyir, öz-özünə deyir ki, hür, onsuz da bir gün öləcəksən. Amma Peyğəmbər və onun ailəsinin yanında şərməndə, xəcalətli şəkildə dünyanı dəyişmə. Və deyir, öz-özünə İnnə Rabbi qafurun rahim, həqiqətən mənim Rəbbim bağışlayan və mehribandır deyə ümidlənir və qulamına deyir ki, zəncir bağlayır qoluna, deyir, məni çək, apar, gözü də bağlı, qolu da bağlı, qolunun üstündə qılınc və Quran, deyir, İmam Hüseynin xeyməsinə doğru apar. Deyir, yaxınlaşanda kənardan görürlər, İmam Hüseyn əleyhissalama xəbər verirlər. İmam Hüseyn əleyhissalam görür, hür yaxınlaşır, amma xəcalətdən boynu bükük, başı aşağı gəlir. Yaxınlaşanda İmam Hüseyn əleyhissalam ona ehtiram eləyir. İmam oğlu, imam belə eləyər, Peyğəmbər balasına bu ədəb yaraşar. Yaxınlaşanda deyir, ya şeyx, irfa rəsək, başı əymə, başı dik tut ginən, başı qaldır ginən. Tənqid, təhqiramiz sözlər demir. Deyir, irfa rəsək, başı qaldır, başı dik tut ginən. Deyir ki, mən xəcalətliyəm, üzvə baxmağa üzüm yox, gözvə baxacaq, gözdə cəsarətim yox. Gözümü də bağlamışam, qolumu da bağlamışam. Qılınc və Qur'anın gəlməkdə, qılıncla boynumu da vursun razıyam, bu Qur'ana xatir bağışlasan da yenə razıyam. Yəni, hər ikisin nəzərə alıb Qur'an və qılıncı. İmam əleyhissalam dərhal göstəriş verir, onun gözünü açsınlar, qolunu açsınlar. Deyir, biz Peyğəmbər ailəsinə mərhəmət yaraşar. Biz ədavət, kin-küdurət sahibi deyirik. Qolunu açdırır, əlini açdırır və İmam orada hürrə bir söz deyir. Hətta tarixdə yazırlar ki, İmamın bağışlanmasını biləndən sonra deyir, sən məni bağışlasan da, amma mən özümü bağışlamıram. Bir şərtlə bağışlayaram ki, mənə icazə verəsən, qarşı tərəflə ilk döyüşən mən olum. Sən tərəfdən döyüşən mən olum. Hətta tarixdə yazırlar, elə ki, vuruşur atdan düşəndə, İmam Hüseyn əleyhissalam gəlir, hürrün o başını alır dizi üstünə, bağrına basır. Deyir, bəxin, ya hur, əntə hurrun kəma səmmeytə ummukə fid dünya vəl-axirə. Hur sözünün mənası azad deməkdir. Deyir, səni təbrik edirəm. Anan sənə necə hür adı qoyub, doğrudan da sən hürrüsən. Həm dünyada, həm də axirətdə hürrüsən, azadsan. Bəxin, ya hur, səni təbrik edirəm, ey hür. Əntə hurrun, sən azadsan, kəma səmmeytə fid dünya vəl-axirə. Necə dünyada hürr adlanırsan, elə axirətdə də hürr olarsan, azad olarsan. Bir sözlə, möhtərəm cəmaatımız, baxın, Hürr ibn Yazid Riyahinin bir anlıq o nəfs-i ləvvaməsinin oyanışı, vicdanının oyanışı onu əbədi cəhənnəmlikdən xilas edərək əbədi cənnət əhlinə çevrilir. Ona görə çalışağın
bu nəfslə bağlı son dərəcə diqqətli olaq. Çünki bizim elə bil içimizdə başqa bir kimsə var. Bizim özümüzlə görünənimizdən əlavə hərdən ondan danış yenə, hərdən ondan həmsöhbət ol. İnsan aşkar bildiyi düşməndən özünü qoruyar. Amma içindən olan düşməni bilməyəndə o səni məhv edər. Ona görə biz son dərəcə diqqətli olaq. Bəzən o məlun şeytanın vəsvəsəsi ilə nəfs hətta bizim yaxşı işlərimizi əlimizdən almağa, yaxşı işimizdə belə dərhal pisdir. Amma bütün yaxşıların yanında nəfs həmişə onu səndən almaq istəyir. Və şeytan da nəfslə birləşəndə daxili və belə deyək, xarici düşmənlər, zahiri və batini düşmən əlbir olanda biraz da insanı məhv edə bilir. Ona görə gəlin bu həftə ümumi olaraq başlıca özümə deyirəm, başlıca elə bu sözləri özümə söyləyirəm ki, nəfsimizin qurbanı olmayaq, heç zaman nəfsimizə görə hərəkət eləməyək. Allah bizi nəfsimizlə əqlimizin mübarizəsində həmişə əqli qalib olanlardan qərar versin inşallah. Nəfs bir şeyi yadımızda saxlayaq, son olaraq bunu qeyd edeyim. Ya səni ucaldar, ya da səni məhv edər. Nəfs-i əmmarə səni alçaldar, nəfs-i ləvvamə səni neyniyər? Ucaldar. Unutma, sənin daxilində bir düşmən var. Əgər onu tanımasan, əmin ol ki, o səni bilmədiyin yerlərdə, bilmədiyin vaxtlarda səni məhv edəcək. Ona görə çalışağın biz nəfsimizi tanıyaq, nəfsimizə sahib olaq və bir şeydə danışdığımız söhbətlərdən xülasə bu oldu ki, nəfsinə qalib gəlmək ən böyük elə uğurdur, ən böyük qələbə əldə etməkdir. Vicdan Allahın qəlbdəki bir nurudur. Bu nəfs-i ləvvamənin bir adını da elə vicdan qoymuş olsaq, vicdan özü ilahi bir nemətdir. Günahın acısı əslində qurtuluşun başlanğıcıdır. Əgər sən etdiyin bir əməldən peşmansansa, deməli qurtuluşun nəyindəsən? Bir astanasındasan. Necə ki, Hür etdiyi əməldən peşman oldu və tövbə edib dönüş elədi və əbədi səadətə nail oldu. Bir sözlə özünü tanıyan insan Rəbbini tanıyar. Amma nəfsə uyan insan həmişə biləsən peşman olar. Görürsən, nəfsün uzbatından bilmədiyin bir sözü deyirsən, birinin barəsində danışırsan. Ona görə son dərəcə diqqətli olmalıyıq. Bilmədiyin şeyləri danışma, başqalarının eyb və nöqsanlarını açıb tökmə, insanların belə deyək, izzət və iffəti ilə oynama. Əmin ol ki, o etdiyin sənin başına gəlmədən sən də dünyadan getməyəcəksən. Aman bu nəfsin əlindən. Bəzən nəfs görürsən insanı vadar eləyir ki, insan başqalarının eyb və nöqsanlarını neynəsin? Açsın. Amma dərindən düşünmüş olsaq ki, bir gün sənin də eybi açarlar. Bir gün sən də xalis, belə deyək, məsum ismət sahibi deyirsən. Sənin də xətaların, sənin də nöqsanların, günah. Amma bu nəfs görürsən, hey, insanı o pisliyə çəkir. Bir sözlə nəfsə uyan peşman olar. Uca Rəbbimizdən dilək və istəyimiz budur ki, Allahım, nəfsimizi islah et ginən. Bizi nəfsimizlə başlı başına buraxma ginən. Bir göz qırpımı belə bizi nəfsimizlə baş-başa qoyma ginən. İlahi, bizi nəfsimizin şərrindən amanda saxla ginən. Bizi Rəbbim daima nəfs və əqillə mübarizədə əqli ilə qalib olanlardan qərar ver ginən. Allahım,
bizi doğru yolda sabit qədəmlərdən qərar ver Cünəl. Allahım, şeytanın vəsvəsəsindən bizi uzaq et Cünəl. Allahım, qəlbimizi daima səbirlə, imanla nurlandır Cünəl. Allahım, axır anımızı, son anımızı xeyirli qərar ver Cünəl. Allahım, bizi o bəndələrindən qərar ver ki, biz səndən razı, sən də bizdən razı olasan. Etdiyimiz duaların, söhbətlərin qəbuluna ruhumuzda, qəlbimizdə daha da təsirli olmasından ötürü Muhammed və Ali Muhammedə salavat çəkirdə. Düşen arkasında əyləşən cümlə sürücülərimizin salamatçılığına salavat istəyək. Allahümme salli ala Muhammed Ali Muhammed. Zindanlarda olan məhbusların, müşkillərinin həll olunub azadlığa qovuşmalarına salavat istəyək. Allahümme salli ala Muhammed Ali Muhammed. Az rəhbərlikləri cəmaat namaz qıldıq, gözəl bir xütbə söylədi, Allah ona razı olsun. Özünün ailəsinin salamatçılığına xatir, ömrünün elinin daha da bərəkətli olmasından ötəri və dünyasını dəyərmiş ata babalarının, ənvaqlarının istirahətləri özünə xatir, salavat istəyək. Allahümme salli ala Muhammed Ali Muhammed. İtimas qulu yerinlərində var, tasasılı var, müşkül var, cümləsində hədədən salavat istəyək. Allahümme salli ala Muhammed Ali Muhammed. İmanımızın möhkəmlənməsi, şeytanımızdan nail olması, özlərimizin, ailələrimizin salamatlığı və dünyasını dəyişən övladlarımıza fatih salavat istəyək. Allahümme salli ala Muhammed Ali Muhammed. Allah qəbul edəsin. Mövla qardaşımız zəhmət çəkdi, azan oxudu, dualar, salavatlar zikr etdi, özünün ailəsinin salamətliyini, xüsusilə bu cəmiyyət nə maddi, nə mənəvi sıxıntısı, çətinliyi, ailəsi ilə, balaları ilə, işi ilə, canı ilə, sağlığı ilə bağlı nə sıxıntı, çətinliyi var, həllinə səlama. Allahümme salli ala Muhammed Ali Muhammed.